Real sizə Azad Füzulidən xəbər verir. İşğaldan azad olunmuş ərazilərdə bərpa tikinti quruculuq işləri tam sürətlə davam edir. Eyni zamanda Füzulidə də bu işlər öz axarında davam etməkdədir. Bu barədə daha ətraflı məlumatı Prezidentin Ağdam, Füzuli və Xocavənd rayonları üzrə xüsusi nümayəndəsinin köməkçisi Ümid İsazadə məlumat verəcək. Salam Ümid müəllim, buyurun, söz sizdədir. Bildiyiniz kimi artıq Füzuli şəhərində şəhərinə 822 ailənin 3132 nəfərin geri qayıdışı baş tutmuşdur və onlar burada öz həyatlarını artıq davam etdirirlər, burada onlar işləyirlər. Əlavə olaraq da digər iki məhəllənin də tikintisi nəzərdə tutulmuşdur ki, birlikdə təxminən 1500 mənzilin tikintisi deməkdir bu. Bildiyiniz kimi artıq Füzuli şəhərində Özbəkistan Respublikası tərəfindən hədiyə olunmuş 960 yerlik məktəbin, Qazaxıstan Respublikası tərəfindən hədiyə olunmuş 600 yerlik uşaq yaradıcılıq mərkəzinin tikintisi başa çatmışdır. Həmçinin ərazidə 180 yerlik xəstəxananın tikintisinə yaxın zamanlarda başlanacaqdır. 240 yerlik uşaq bağçasının tikintisi artıq başlanılmışdır və mərkəzi parkda da torpaq işləri aparılmaqdadır. Ardınca parkın tikintisinə başlanacaqdır. Əlavə olaraq da bildiyiniz kimi Füzuli şəhərində inzibati binanın təməli qoyulmuşdur və o istiqamət üzrə də layihələndirmə işləri davam etdirilmişdir. Daha sonra bildirmək istərdim ki, bildiyiniz kimi möhtərəm cənab prezident tərəfindən Füzuli rayonunda 6 kəndin təməli qoyulmuşdur ki, bu kəndlərdən Dövlət Yarı kəndində torpaq işləri bitmişdir. Yaxın zamanlarda fərdi yaşayış evlərinin tikintisinə başlanacaqdır. Bu kənd ilkin fazada 450 fərdi yaşayış evinin tikintisi nəzərdə tutulub və bura ağıllı kənd olacaqdır. Dədəli kəndində torpaq işlərinə yaxın zamanlarda başlanacaqdır. Digər üç kənddə isə layihələndirmə işləri davam etdirilir. Çox sağ olun, Ümid müəllim. Qeyd edim ki, mənlə bərabər Füzulidə gedən işlər haqqında danışan Prezidentin Ağdam, Füzuli və Xocavənd rayonları üzrə xüsusi nümayəndəsinin köməkçisi Ümid İsazadə idi. Realda qalın.